Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. İyulun 26-sına gözlənilən hava şəraiti açıqlanıb. Bakıda və Abşeron yarımadasında iyulun 26-sında hava şəraitinin yağmursuz olacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, mülayim şimal-qərb küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 23-25 dərəcə isti, gündüz 29-31 dərəcə isti, Bakıda gecə 23-25 dərəcə isti, gündüz 29-31 dərəcə isti olacaq. Abşeron çimərliklərində mülayim şimal-qərb küləyi arabir güclənəcək. Dəniz suyunun temperaturu şimal çimərliklərində Sumqayıt, Novxanı, Pirşahı, Nardaran, Bilgəy, Zaqlubada 24-25 dərəcə isti, cənub çimərliklərində Türkan, Hövsan, Sayırışıqda 25-26 dərəcə isti olacaq. Tibbi metroloji proqnoza gəlincə, Abşeron yarımadasında xəzri küləyinin arabir güclənəcəyi gözlənilir ki, bu da meteorsiz insanlar üçün müsbət amildir. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz olacağı, lakin gecə və səhər bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Səhər saatlarında duman olacaq, qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 21-26 dərəcə isti, gündüz 34-39 dərəcə isti, dağlarda gecə 13-16 dərəcə isti, gündüz 18-23 dərəcə isti olacaq. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.